belə ifa eləyəndə yadıma nə düşdü? Bir vaxt toylarda fikir verirdim. Gedirdim cəmaatın toyuna, qurtdu-qurtdu qıraqdan baxırdım ki, nətər oynayırlar, nətər yeyirlər, içirlər. Bir də görsəm, belə bir şey müşahidə edirdim ki, belə qonşusudur, məsələn, durub oynayır. Hiss edirsən ki, oynamağı gəlmir, amma oynayır. Oynaya-oynaya çözürdüm öz-özümdə ki, bu 100% bunun qonşusudur. Bu qonşu gəlib bunun toyunda oynayıb. İndi bu da gəlib oynamaq borcunu qaytarır. Məsələn, nə tər oynayır? Deyim ki, Faiq mənim də baba toynayır, protardım, gəlmədi özü bilər.